Bugün TV xəbər verir ki, Qubanın Nisbi kəndində yağış mövsümü növbəti təbiət sürprizini gətirib. Güclü yağıntılardan sonra su artımı nəticəsində kənd çayı sakinlər üçün keçilməz okeana çevrilib. Gələn güclü sel kəndin yollarını yuyub aparıb. Hazırda Nisbi kəndində çayın o biri tayına keçmək olmur, gediş-gəliş flic vəziyyətindədir. Sakinlərin sözlərinə görə hər güclü yağışdan sonra eyni problemi yaşayırlar. Çay coşanda kəndin rayon mərkəzi ilə əlaqəsi kəsilir. İşə, məktəbə, xəstəxanaya getmək böyük müşkülə çevrilir. Biz hər yağış yağanda hava proqnozuna yox, çayın səviyyəsinə baxırıq. Bu sel bizə keçid vermir. Problemin tək bir çarəsi var. Bura normal, dözümlü bir körpü tikilməlidir deyə sakinlər şikayət edirlər. Məsələ ilə bağlı aidiyyatlı qurumlara dəfələrlə müraciət olunsa da problem həllini tapmayıb. Ümid isə ən sonda ölür. Sakinlər də nə vaxtsa səslərinin eşidiləcəyinə və bu çay üzərində nəhayət ki müasir bir körpünün tikiləcəyinə ümid edirlər. Mövzuya yenidən qayıdacağıq. Amalya Söhbət qızı, Samir Əliyev, Bugün TV.